Beynəlxalq Gimnastika Federasiyasının Bakıda keçirilən Batut Gimnastikası üzrə Dünya Kubuqu yarışları sona çatıb. Batut Gimnastikası üzrə Dünya Kubuqu Azərbaycanda ilk dəfə təşkil olunub. Olimpiya ilində Batut Gimnastikası mövsümünün ilk yarışı olan turnirə Avropa ilə yanaşı, Yaponiya, Avstraliya, eləcə də Amerika Birləşmiş Ştatlarını təmsil edən idmançılar qatılıblar. Ümumilikdə yarışlarda 17 ölkədən 77 gimnast fərdi və sinxron proqramda mübarizə aparıb. İştirakçılardan 46-sı kişi, 31-i qadın olub. Milli Gimnastika Arenasında keçirilən Dünya Kubokunun sonuncu günündə kişilər və qadınlar arasında fərdi çıxışlar və sinxron cütlüklərin final yarışları baş tutub. Qadınların sinxron çıxışlarında Belarus təmsilçiləri Anna Narçanak və Tatiana Piatrenya 47,5 xalla Dünya Kubokunun qızıl medalını qazanıblar. Также мы в синхроне стали первыми, завоевали золотую медаль. Sinxronda birinci olduq və qızıl medal qazandıq. Təşkilatçılıq çox yüksək səviyyədə idi. Bakıda olmaq və belə qarşılanmaq çox xoşdur. Приятно, когда так встречают. Ukraynalı cütlük Natalia Moskvina, Marina Kiko ikinci, Rusiya batutçular Yana Pavlova və Viktoriya Voronina isə üçüncü olublar. Azərbaycan təmsilçiləri Svetlana Makşdarova, Sabina Zaytseva isə Dünya Kubuqu yarışlarını 14 xalla 7-ci pillədə başa vurublar. Kişi batutçular arasında sinxron cütlüklərin yarışında Rusiya idmançıları Nikolay Federenko və Dmitri Uşakov 49,9 xalla fəxri kürsünün ən yüksək pilləsinə qalxıblar. Fərdi çıxışımdan razıyam. İlk dəfədir ki, çıxışım zamanı yeni elementlərdən istifadə etdim. Çox sevindirici haldır ki, bunlar tamaşaçılar tərəfindən yüksək hərarətlə qarşılandı. Sinxronda müəyyən səhvlər oldu, amma rəqiblərimizin bu səhvi bizi qalib etdi. Соперники позволили ошибаться сегодня, было не очень стабильное выступление, и поэтому мы стали первыми. Беларусь Владислав Ханчаров и Миколай Казак ikinci, португалий идманчылары Диого Гончиньо и Диого Абрео üçüncü oldular. Азербайджан тәмсилчиләре Дмитрий Федоровский и Руслан Агамиров 47,4 халла 4-нче пилледә карарлашыблар. Qadınların fərdi çıxışlarında Belaruslu gimnastlar ilk iki pillədə yer alıblar. Bürünç medalı isə Böyük Britaniya təmsilçisi Ketrin Driscoll qazanıb. Azərbaycan idmançısı Svetlana Makşdarova 20,19 xalla Dünya Kubuqu yarışlarını 7-ci pillədə başa vurub. Kişilərin fərdi çıxışlarında Rusiyalı Dmitri Uşakov qızıl medal qazanıb. Belarus təmsilçisi Vladislav Xançarov 2-ci, Portuqaliyalı Diogo Gancinho isə 3-cü pillədə yer alıb. Azərbaycan Gimnastika Federasiyasının AGF Trophy mükafatı isə Rusiyalı Viktoriya Voronina və Polşalı Artur Zakrevskiyə verilib. Sülhəddin Bağırov, Emin Əhmədov, Naib Hacıyev, CBC.